Peygamberlərin əxlaqlarından Peygamberlər intəmat etdikləri insanlara qarşı rəhimli olublar. Mərhəmətli olmaq insanlara qarşı, dəvət olunanlara qarşı peyğəmbərlərin əxlaqındandır. Peygəmbərlər dəvət olunanlara qarşı insanların ən rəhimlisidir. Onların hidayətini umaraq və müsəlman də gör Allah'a dəvət edirsə dərdi dəvət olunanın hidayət olunması onun doğru yola gəlməsi olmalıdır Allahın yolunda olması olmalı dərdi ki bu insan Allahın yolunda olsun dəvət olunsun və cənnət əhline olsun İbrahim növbə peyğəmbər Gövmünə qarşı şəfqətli idi və onlara qarşı da qorxurdu ki, əzab olar. Neçə il dəvət elədi? 950 il. Və Allah təala Nuh peyğəmbərə misal çəkir. Alimlər də ki, sanki dəvət edənlərə bir təsəllüdür ki, yəni sən 5-10 il, 5-10 gün dəvət etməklə ümüdsüz olma, qəzəblənmə dəvət etdiklərinə qarşı. Peyğəmbər idi 950 il dəvət eləyir səbrlə. Və deyir ki, Araf surəsində Allah da buyurur: "Ubelligukum risalati rabbi wa ansahu lakum." Yəni mən sizə Rəbbimin risalətlərini çatdırıram və sizə nəsihət edirəm. Və onlara görə qorxmasını da bəyan edir. Və buyurur ki, "Ya qavm, u'budu Allaha ma lakum ilahun geyruhu." Ey qəbəiləm, tək Allah'a ibadət edin. Ondan başqa sizin ilahınız, Haqq ilahınız yoxdur. İnni xafu alaykum azab yawmin azim. Yəni mən sizin üçün əzəmətli günün əzabından qorxuram. Və İbrahim peyğəmbər nə vaxt ki mələklər gəldi və xəbər verdilər ki onlar Lutun qəbəmini hələk edəcəklər. Və İbrahim alayhissalam mələklərlə sanki mübahisə edir müdafi edir və istəmir ki, həlak olsunlar. Və Allah təala buyurur Hud surəsində: "Fələn məzəhəbən İbrahimə rəvə və cəətəl bəşrə yucadilunə fi qəumə lut." Nə vaxt ki İbrahimdən qorxu getdi və ona müjdə gəldi, yəni övladı olacağı barəsində bizimlə Lutun qəvmi barəsində mücadilə edirdi. İnne İbrahimə ləhalimun. Allah'u Munib, Hayatan İbrahim Halim Allah'a dönən birisidir. Allah'a qayıdan. Ya İbrahimu a'rid an hada. İbrahim bundan üz döndər bu fikrindən. İnnehu qad ca amr rabbika hayatan sənin Rəbbinin əmri artıq gəlmishdir və innahum atihim azabun ğeyru mardud. V onlara radd olunmayan, geri qaytarılmayan əzab gələcəkdir. Çünki Allah tuhan əzabı gəldisə, əgər geri qaytarılmır. Əzab gəldikdən sonra əzabın qaldırıldığı göm yalnız hansı göm olub? Hə? Yunus deyir. Yunus peyğəmbər. Yəni yeganə ancaq onlar olub ki, Yunus Əleyhissalamın gömünə əzab gəlir, əzabı görürlər və Allah tuhan əzabı qaldırır. Alimlər deyir ki, təfsirdə Yəni onların, yəni Yunus peyğəmbərin gövmünün tövbəsinin imanlarının sadiq olduğunu Allahla bilir və əzabı qaldırır. Və ta əcəlləri bitənə qədər Allahla onlara xoşgüzəran verir, mühlet verir. Başqa heç bir gövmə əzab gəldikdən sonra qaldırılmayıb. Və hətta Hud peyğəmbər gövmə ona əziyyət verir. Onu səfehlikdə ihtiyam edirlər. Onu alçaldırlar sözlərlə. Və Allah da buyurur: "Qal el-mela'u allazina kafaru min qawmihi." Yani onun qəbriindən küfr edənlər, o zadəganlar dedilər ki, "İnna lanaraka fi safaha." Eyhə bəs sən görüksən səfehlərdən, səfehlikdəsən. Və inna lanazunuk min el-kazibina. Eyhə bəs sən yalançılardan hesab edirik. Qalaya qavm Yə Hud peyğəmbər eyy gövmüm. Leysa bi-səfəhatun. Məndə səfehlik yoxdur. Valakinni rasulun min rabbil aləmin. Lakin mən aləmlərin Rəbb-i tərəfindən elçiyəm, peyğəmbəram, rəsulam. Mubellighukum risalati rabbi və anə lakum nasihun amin. Sizə Rəbbimin risalətini çatdırıram və mən də sizə etibarlı, əmin nəsihət edənəm. Yəni etibarlıyam. Yəni Allah təalanın nazil etdiyinə azaldıram. Nədəki artırmıran bir şey. Sonra müjdeliyir. Eğer onlar itaat etseler, xeyirlə müjdeliyir. Və buyurur ki: qavm, rabbakum, "Ey qavm, və ya qavm istəğfiru rabbakum, sümme tübû ileyhi." Ey gömmüm, Rəbbinizdən istighfar edin, sonra ona tövbə edin. Yursil is-səmâe əleykum midrâra. Sizə səmadan bol yağış göndərər. Və yazidhum və ve yazidkum quvvatan ilâ quwwatikum. Və sizin güc-qüvvətinizin üzərinə qüvvət artar. ولا تتولوا مجرمين و غن악ار مجرمler olaraq arxa çevilməyin. Digər peyğəmbərlərin gömlərinə qarşıyamın səfəhlikdə etimad edillər. Yavançı deyillər, amma yenə də görsən şəfqət, rəhmət və onlara görə qorxurlar. Və həmişə salih peyğəmbər başqa peyğəmbərlərin yolunu tutur öz qardaşları peyğəmbərlər və öz qömünə xitab edir onları asiliyin pisliyindən çəkindirir və deyir ki vazkuru izja'alakum xulafa min ba'di adin xatırlayın öz qömünə deyir xatırlan yada salın ki Allah təala sizi ad qömünündən sonra yer üzünün can işinləri etdi və bəvva'akum fil ardi və sizin üçün yer üzərində yer etdi, yəni siz yerləşəsiniz deyə. Tattaxiduna min suhulha qusuran və tanhituna al-cibala buyuta. Yəni siz düz yerlərdə qəsirlər tikirsiniz və dağlarda evlər qurursunuz. Fazkuru ala Allah Allahın nemətlərini xatırlayın və la ta'səf fil-ardı mufsidin və yer üzərində fitnə fəsad törədərək yeni fitne fesat üretməyə tələsməyin. Yenidə görsən inadkarlıq edədilər, üz döndərdilər. Amma üz döndərmələrini gördükdə sadəcə onlardan üz çevirdim. Və buyurdu ki: "Ya qawm, laqad ablaqtukum risalata rabbi, ey qawm. Artıq mən Rəbbimin risalətini sizə çatdırdım. Ona səhətüləkum və sizə nəsihət etdim. Valakin la lə tuhibbun-nasihin, lakin siz nəsihət edənləri sevmirsiniz." Və nəsihət etmək, rəhimli olmaq, şəfqətli olmaq peyğəmbərlərin əxlaqıdır. Amma nəsihəti qəbul etməmək inatkar, inkarçı insanların əxlaqındandır ki, nəsihəti qəbul etməmək, nəsihət edənləri sevməmək. Və sonra gəlir növbəti onların əxlaqları. Allah təvadan istəyirəm ki, Allah təla bizi peyğəmbərlərin əxlaqı ilə əxlaqlandırsın və Həsən də Məhəmməd sallallahu əleyhi və səlləmin və Allah da bizi peyğəmbər sallallahu əleyhi və səlləmlə bərabər cənnətdə yoldaş eləsin. Subhanakə Allahumma və həmdəke əşhadu əllə iləhə illə əntə, əstəğfiruk. Yəni bu götürmüşük bunu, proqnoz biraz qalıbdı peyğəmbərlə əxlaqın. Nə dəfə yavaş-yavaş götürmək olar. 1-2-2. Həsən də əxlaqa daha çox ehtiyac var. Əxlaqa çox ehtiyac var. Əxlaq, davranış, evdə Yəni ailədə, zəvcə ilə, uşaqlarla, valideynlərlə, elm əhlinə qarşı, alimlərə qarşı, yaşlı insanlara qarşı, yəni əxlaqa olduqca böyük ehtiyac var. Şeyx Albandiy ki, mən əvvəl fikirləşirdim ki, problem müşkildə, yəni əqidədədir, təvhiddədir. Sonra gördüm ki, yox, əxlaqdadır. Əxlaqdadır müşkilə problem.